hepinizi xoş gördük. Bugünkü mövzumuz 3-cü fəsil tarixi abidələr. 1-ci A tapşığında şəkildə Şirvanşahlar Sarayını görürsünüz. Siz bu abidə haqqında nə bilmək istəyirsiniz? Bu haqda məlumat almaq üçün suallar tərtib edin. Məsələn, Şirvanşahlar Sarayı harda yerləşir? Sual verə bilərsiniz. Onu kim tikdiribdi? Neçə il müddətinə tikilibdi? Neçə otağı var? Bu tipli suallar qeyd edə bilərsiniz. Baxın, mən sizlər üçün artıq burada sualları qeyd elədim. Saray harada yerləşir? Saray nə vaxt tikilib? Saray kim tikib? Saray nə məqsədlə tikilib? İndi bu sarayda yaşayırlar mı? Gəlin bu suallarımıza birlikdə cavab. Dostlar, internetdə araşdırsanız Şirvanşahlar Sarayı kompleksi haqqında hər bir məlumata rast gələ bilərsiniz. Bakının tarixi tikililər arasında mühüm yer tutan Şirvanşahlar Sarayı 15-ci əsrdə Şirvanşah 1-ci Xəlilullah tərəfindən tikilib. İçəri şəhərdə yerləşən bu saray kompleksi yaxın şəhərin ən görkəmli memarlıq abidələrindən biri sayılır. Uşaqlar, siz əgər Bakının içəri şəhər tərəfinə getsəz, bu kompleksi görə bilərsiniz. Deməli, neçənci əsrdə tikilib? 15-ci əsrdə kim tərəfindən? Şirvanşah 1-ci Xəlilullah tərəfindən. Kompleksdə daxil olan əsas bina saray tikililər içərisində ən qədimidir. Tarixçilərin fikrincə onun tikintisi 10 ilə yaxın müddət ərzində başa gəlib. Kompleksə saraydan başqa divanxana, Keykubad məcidi, Seyid Yahya Bakuvinin türbəsi, Murad darvazası, saray məcidi, türbə, hamam və ovdan, yəni su anbarı daxildir. Türbə, saray və məcid eyni tikinti materialından tikilib və onların hörgü sulu da eynidir. Saray binasının özündə heç bir yazılı qeyd olunmadığından onun tikilmə tarixi kompleksdə daxil olan digər abidələrin üzərindəki kitabələrə görə müəyyən edilir. Bunlardan ikisi Şah məcidinin minarəsindəki və türbədəki kitabələr müasir dövrümüzə qədər gəlib çatıb. Hər iki kitabədə bu binaların tikilməsini əmr edən Şirvanın şahı 1-ci Xəlilullahın adı keçir. Yenə də istəsəz daha ətraflı məlumat əldə edə bilərsiniz. Əvvəllər harada olub, sonra Bakıya mı köçürülüb? Arxeoloji qazıntılar haqqında daha ətraflı məlumat əldə edə bilərsiniz. Mən keçirəm, qayıdıram mətnimizə. Siz istəsəz daha ətraflı araşdıra bilərsiniz. Bugünkü mətnimizin adı Pizza qülləsidir. Pizza qülləsinə. Dünyada elə abidələr var ki, gözəlliyi, qədimliyinə görə hamının marağına səbəb olur. Belə abidələrdən biri də İtaliyanın Pizza şəhərində inşa edilmiş qüllədir. Pizza qülləsini fərqləndirən əsas xüsusiyyət onun əyri durmasıdır. Kənardan bu tikintiyə baxanda adama elə gəlir ki, o indi aşacaq. Bu xüsusiyyətinə görə ona yıxılan qüllə də deyirlər. Bununla belə Pizza qülləsi artıq neçənci əsrdir ki, əyri dayanıb, amma yıxılmır. Qüllənin əyilmə səbəbi dəqiq bilinmir. Sözsüz ki, o inşa ediləndə başqa binalar kimi düz idi. Yüzillər ərzində bina 5 metr yana əyilmişdir. Bəzi fikirlərə görə əyilməyə səbəb binanın bünövrəsində torpağın yumuşaq olması, zaman keçdikcə bir tərəfin çökməsidir. Abidənin inşası 1174-cü ildə başlanıb və 1350-ci ildə başa çatıb. Qüllənin memarının kim olduğu daha dəqiq məlum deyil. Lakin bəzi mənbələrdə Bonannano Pizzanonun adı qeyd olunur. Qüllə 8 mərtəbədən ibarətdir. Hündürlüyü təxminən 56 metrdir. Divarın qalınlığı aşağı mərtəbələrdə 4 metr, yuxarı mərtəbələrdə 2 metrdir. Qüllənin 294 pilləsi vardır. Şəkli də budur, Pizza qülləsi. Hündürlüyü nə qədərdir? 56-dır. 56 metrdir. Neçə mərtəbədən ibarət idi? 8 mərtəbədən. 1, 2, 3, 4, 5, 6, 7, 8 mərtəbədən ibarətdir. Davam edək. Mütəxəssislər qüllənin yana doğru əyilməsini daim nəzarətdə saxlar. Onun bünövrəsi möhkəmləndirilir. Dağılmış sütunları bərpa olunur. Bunun nəticəsində son 20 ildə qüllə 4 cm düzəlib. Aşma təhlükəsinin olmasına baxmayaraq, hər il milyonlarla turist Pizza qülləsini
seyr etmək üçün İtaliyaya gəlir. Deməli, söz buxtasını inşa etmək, mənbə, memar, bünövrə, mütəxəssis, bərpa etmək. Gəlin, buna uyğun olaraq bu sözləri aydınlaşdıraq. B tapşığında deyir ki, söz boğçasındakı sözləri aşağıdakı izahlarla uyğunlaşdırın. Binanın binası, təməli, özülü nə adlanır? Bünövrə. Əvvəlki vəziyyətinə gətirmək, bu nə deməkdir? Bərpa etmək. Qurmaq, yaratmaq, tikmək, təbii ki, inşa etmək. Bir məlumatın alındığı yer sənəd, əlbəttə ki, mənbə. Tikintin layihəsini hazırlayan şəxsə nə deyilir? Baxaq, burada inşa etmək mənbə, memar, əlbəttə ki, memar. Bir dənə burada mütəxəssis sözünün izahı yoxdur. Mütəxəssis bir işin peşəkarından söhbət edir. Yəni, mütəxəssis orada var ki, qüllənin yana doğru əyilməsini nəzarət edir. Orada yəqin ki, binanın mühəndisləridir ki, o binaya nəzarət edirlər. Yəni, görürlər ki, bir növrədə nəsə hər hansı bir hissə dağılıbsa, tez onun sütununu bərpa edirlər. Yəni, mütəxəssis bir çox sahələrdə var. Tək, yəni, mühəndislikdə deyil, hər bir işin peşəkarı olan adama mütəxəssis deyilir. Mətində hansı suala cavab yoxdur. Pizza qülləsi harada yerləşir? Bax, birinci cümləmizdə vardı. İtaliyanın Pizza şəhərində. Daha sonra, yəni var. Bu qüllənin fərqli cəhəti nədir? Əyilməsi. Şəkildən də görünür ki, əyridir. Pizza qülləsi hansı məqsədlə tikilibdir? Məqsədi qeyd olunmayıbdır. Yəni, mətində o məlumat yoxdur. Qüllənin hündürlüyü nə qədərdir? 56 metrdir qeyd olunub. Güllə hansı materialdan tikilibdir? Materialı qeyd olunmuyub. Deməli, 3-dən 5 qeyd olunmuyub. Düşün və cavab ver. Riyazi biliklərinizdən istifadə etməklə suallara cavab verin. Pizza qülləsi hansı həndəsi fiqura bənzəyir? Uşaqlar, gəlin baxaq. Sizcə bu hansı fiqura oxşuyur? Əlbəttə ki, silindir. Burada riyaziyyat fənnini inteqrasiya etmişik. Qüllənin hər mərtəbəsinin hündürlüyü neçə metrdir? 56-dır, 8 mərtəbədən ibarətdir. Bölürəm, deməli, hər mərtəbəyə təxminən 7 metr etmiş olur. Cümlələrin fakt yoxdur, münasibət bildirini müəyyən edin. Pizza qülləsi İtaliyada yerləşir. Fakt olaraq mətnimizə bayaq göstərdim. Nədir fakt? Məncə, pizza qülləsinin qeyri-adi tikilidir. Bu məncə, bax, burada qabağında nə var? Fikrə münasibət bilir, mənim fikrimdir. Bu nə olacaq münasibət? Mən də pizza qülləsini görmək istəyirəm. Mən də, baxın. Yenə münasibət. Mən görmək istəyirəm, bəlkə sən görmək istəmirsən. Münasibət. Pizza qülləsinə inşa edildiyi şəhərin adı verilib. Bəli, fakt olaraq var. Pizza şəhərində. Yəni, bu fakt olmuş oldu. Qız qalası haqqında araşdırma aparın. Dostlar, girib internetdə qız qalası haqqında məlumat yazsaz, çıxacaq. Burada ola bilsin ki, məlumatlar biraz genişdir, amma siz qısa olaraq qeyd edə bilərsiniz. Tarixi abidədir, qədim qala divarları cənub-şərq hissəsində dəniz kənarı parkın yaxınlığında yerləşir, bulvar ərazisində yerləşir. Hündürlüyü 28 metr, diametri isə birinci mərtəbədən 16.5 metrə, divarının qalınlığı 5 metrə çatır. Qalan daxili hissəsi 8 mərtəbəyə bölünüb. Hər mərtəbə yonma daşlarla tikilib və günbəz formalı tavanla örtülübdür. Qala 1964-cü ildə muzey kimi fəaliyyət göstərməyə başlayıb, 2020-ci ildə UNESCO-nun dünya irsi siyahısına salınıb. Qalanın yeganə girişi qərb tərəfdən yer səthinin 2 metr hündürlükdə olan tağlı qapıdır. Adının etimologiyası ilə bağlı müxtəlif fikirlər olsa da, onlardan həqiqətə ən yaxın olanı qızla bağlı əfsanədir. Bu əfsaniyə əsasən
Qardaş tərəfindən qalada saxlanılan qız bu əzaba dözməyib və özünü qaladan ataraq intihar edib. Digər versiyalara görə isə qala əvvəllər göz qalası adlanıb, zaman keçdikcə isə dəyişərək qız qalası şəklini adlıbdı. Yenə də siz bunun haqqında daha ətraflı məlumat almaq istəsəniz, davamına oxuyub qeydlər özünüzdə apara bilərsiniz. Təbii ki, bu çox uzun bir yazı olacaq. Siz ondan içində lazımlı olan məlumatları seçirsiniz. Qısaca olaraq qız qalası haqqında qeyd aparırsınız. Çalışın ki, çox da lap çox məlumat yazmayın. Yəni, bu sizin üçün yorucu bir proses ola bilər. Və yaxud da elektron olaraq bir dənə kompüterdə yazıb, Word-də yazıb, kserkopi eləyib də apara bilərsiniz. Mütləq ki, araşdırmanızın böyrünə qız qalasının şəklini də qoya bilərsiniz, dostlar. Keçək indi isə iş dəftərinə. Deməli, məşhur abidələr bir A tapşırığı uyğunluğu müəyyəni, tikinti layihəsi hazırlayan şəxsə nə deyilir, müəyyən bir yer haqqında məlumat verən şəxs, hər hansı sahədə dərin bilik və təcrübəyə malik olan şəxs, tikinti layihəsini hazırlayan şəxs onun memarıdır. Müəyyən bir yer haqqında məlumat verən şəxs bələdçidir. Hər hansı bir sahədə dərin bilikləri və təcrübəyə malik olan şəxs isə bayaqlarım demişdim, mütəxəssis sayılır. Təsəvvür et ki, bələdçisən, bir qrup turistlə pizza qüləsinə səyahət edəcəksən. Pizza qüləsi haqqında turistlərə hansı məlumatları verədin, həmin məlumatları qeyd et. Məsələs üçün, salam əziz, salam, hörmətli turistlər. Bunu sinifdə rollu oyun şəklində də edə bilərsiniz. Əvvəlcədən bunu hazırlayın, sonra rollu oyun şəklində təqdim edin. Salam, hörmətli turistlər. Bugün sizə Pizza şəhərində yerləşən pizza qüləsi ilə tanış edəcəm. Qədim tarixi abidədir. Hündürlüyü 56 metr 8 mərtəbədən ibarətdir. Aşağı ətrafa görə yerimiz çatacaq. Deməli, aşağıdan mərtəbələr 4 metr, yuxarı mərtəbələr 2 metrdir. 294 pilləsi var. Bu abidəyə yıxılan güllə də deyilir. Əslində tikiləndə əyri
tikilməyib. Zaman keçdikcə əyilməyə başlayıb. Zaman keçdi, 5 metr gəm qeyd edib bunu, 5 metr əyilməyə başlayıb. 12-ci əsrdə tikilib. Müəllifi, yəni əsər memarı kim olub, müəllifi kim olub, tam məlum deyil. Deyil. Bəzi mənbələrdə Bonnamonu adı qeyd olunub. Bunun ardını davam etdirmək olardı. Mütəxəssislər hələ də onun çalışırlar ki, əyildiyi məyini düzəltsinlər. Ətrafında dağılmış hissələr bərpa olunur. Bunun haqqında mətndə oxuduğunuzdan da biraz ətraflı məlumat verə bilərsiniz. Mən bu qədər qeyd etdim, yer bu qədər çatdı. Əziz dostlar, bugünlük bu qədər. Hələlik.